Ağlayan qəmli bir xanımdır. Yanır qəmli gözü, yandıran sözlər danışır öz-özünə. Bəzən birini tanımaz onda, bəzən elə bir sözlər danışır, ağlayır gözündən, sənin də qəlbin yanır, heç tanımırsan ha kimdir. Amma bir cür halla ağlayır ki, sənin də qəlbin yanır. Yandıran sözlər danışır öz-özünə, amma qulaq astı, gördü bu xanım bu sözləri deyir. Ama rəhm elədün nə atama, nə qardaşıma, 50 ildir qara mərcər salıram mən başıma. Ta elə balaca vaxtlarından xanım Zəhranı itirdi, anasını itirdi, bir gündə 7 qardaşını itirdi. Gördü bu öz-özünə deyir, 50 ildir mən başıma qara mərcər, nə rəhm elədün atama, nə qardaşıma, dillərin əzbəri hər yerdə mənim adım idi. Gördü ki, bu bir sözlər danışır. Hində əcəli ilə gecənin vəxti uqanı yıvıqar, qəsrdən çıxdı cəlali, həşəmət izzət ilən, üz qoyub mənzili viranəyə çox sürət ilən. Ta sözlər bunun qəlbində əsər qoydu, təsir qoydu, başının dəstəsi ilə üz tutdu viranəyə. Üz qoyub mənzili viranəyə çox sürət ilən, nagahan mənzili viranə işıqlandı gecə. Nuru fanusi o yerdə göyə bozandı gecə. Əvvəlin dəfə o mənzildə çıraq yandı gecə. O vaxt deyicən hələ də çıraq yanmazdı viranədə. Birinci dəfə idi ki, otaq işıqlandı, məscidin içi işıqlandı. Məşəlin şöyləsi pərvanələrə verdi təkan. O balalar ki, hərəsi bir tərəfdə qaranlıqda yatmışdılar. Kimisi bibiləri Zeynəbin dizi üstündə, kimisi bir küncdə, məscidin içi işıqlananda məşəlin şövləsi pərvanələrə verdi təkan. Gözünü açdı yatan qızlar oyandı yuxudan. Zeynəbin dövrəsini aldı yetimə balalar. Çünki xanım Zeynəb onları həvalə eləyərdi. O yol boyu, əgər o balalara, körpələrə qəmçi vuranda xanım özüm verərdi onların qabağına. Mənə dəysin, amma balalarımın, qardaşımın yadigarına dəyməsin. Çünki Aşuranın günü İmam Hüseyn əleyhissalam dedi, bacı Zeynəb, mən balalarımı sənə tapşırıram. İçəri işıqlananda bütün o balaca balalar hamısı Zeynəbin ətrafına gəldi. Zeynəbin dövrəsini aldı yetimə balalar. Dedilər, mənzilimiz rövşən olub, amma nə var? Bibican, niyə işıqlandı bizim? Dedilər, mənzilimiz rövşən olub, amma nə var? Xanım Zeynəb buyurdu, ruzigarın hələ var keşməkeşi, Zeynəb ilə dinməyin, hində kəni izidir, gəlir mənzilə. Xanım tanıdı hindəni, hindəni tanıdı, dedi, balalarım, səbirli olun. Dinməyin, hində kəni izidir, gəlir mənzilə, xəlq edə bir də çətin mən kimi qəmgin yarada. Tez gəlin həlqə vurun, əmməz otursun arada. Allah heç kimin əvvəlini əziz, sonunu zəlil eləməsin. Çünki izzəti, şanın, şöhrəti var idi, xanım istəmir hindəni, hində bunu bu halda görsün. Xəlqə edən bir də xəlq edə, bir də çətin mən kimi qəmgin yarada, tez gəlin həlqə vurun, əmməz otursun arada. Gizlədin siz bu müsibət ilə yanmış bədəni, çün xanımın o bədəni tə xanımlar içərisində idi, məhrəm idi deyə, tarix yazdığına görə qəmçilərdən bədəni güvərmişdi, bədən qoluna, bədənlə o qədər taziyana vurmuşdu o məlumlar. Gizlədin siz bu müsibət ilə yanmış bədəni, qoymayın hində görə köhnə libası ilə məni. Hində viranəyə əlqissə aşıqlar, hində viranəyə əlqissə gəlib qoydu qədəm, qoydular səndəli məxsusin əyləşdi odəm. Ta valinin, xəlifənin xanımı əyləşdi. Gördü bir iddə müsibətdədir, munisi qəm. Qüssəli bir ucaboy xanım aldı nəzərə. Görürsən, bir məclisə girərsən, gözü bir nəfər tutar, gözün bir nəfəri alar. Hində görürük, onların içərisində bir hündür boylu, hündür qamətli bir xanım var. Amma üzü gözündən qəm yağır. Qəmlidir qəmzədə, məva yıxıb dövrə bərə.
Ətrafında da elə qəmli balalar, baxırsan hamı elə ağlan halda, ağarıb saçları, girdabı bəlada çalışır, başını salmış aşağı ürəyi ilə danışır. Bir yetimə qıza vermiş dizi üstə məkan, nə yetimə, gözü şəhla, iki əbrusi kəman, fikr edib hində təəccüblə dedi öz-özünə, dizi üstündə xanım Rüqəyyə, da bu gecə xanımın gecəsidir də, inşallah qəlbi hazırla ta sonlarıdır ki, inşallah xanım Rüqəyyədən birini çəkəlmə deyəcəm. Xanım Zeynəb əyləşir, o 3-4 yaşlı bala başını qoyub ta halsız vaxtlarıdır. Su, yemək, xörək yox, ta insan xörək su qəbul eləməsə halsız olar. Amma o şəhla gözlü kəman qaşlı hində gördü bu hələ tanımır kimdir, bunlar kimdir, kimdilər. Amma gözü düşdü Zeynəbin dizi üstündəki bu az yaşlı qızın gözünə. Bu qızın fikr edib hində təəccüblə dedi öz-özünə. Bu qızın gözləri oxşur o təbibin gözünə, İmam Hüseyin yadına düşür. Çünki bunun gözü görmürdü, İmam Hüseyin əleyhissalam bunun gözünə. Amma görərsən bir balanın o uşağı, baxanda atasını, anasını onda görərlər, oxşadanlar. Bu qızın gözləri oxşur o təbibin gözünə. Üz tutub Həzrəti Zəhra qızına etdi xitabı. Hələ tanımır kimdilər. Etmisən sən niyə öz zülfü rüxsarə niqabı? Başını qaldır, sən Allah mənə ver forən cavabı. Dedi Zeynəb, Zeynəb ona cam, dedi Zeynəb ona bir məfxəri əhli ədəbik, şərşunasıq, özümüz qibliyi əhli ədəbik. Hindənin rəngi solub bədəninə düşdü lərzə ki, deyil biz məfxəri ədəbik, biz özümüz şərşunasıq, insan tanıyanıq. Hindənin rəngi solub lərzə düşüb bədəninə. İndi istəyir soruşa Yəsrib Mədinənin əvvəlki adıdır. Yəsrib əhli olursunuz, elə agah məni. Siz Mədinəlisiniz, siz Yəsriblisiniz. İlk soruşduğuna bax, deyin görüm siz Mədinəlisiniz. Tanıyırsan Hüseynin anası Fatiməni. Mən kəniz idim, öz banuyi nəcibimdir mənim. Gözümün nuru Hüseyn oğlu təbibimdir məni. Bunları tanıyırsın Zeynəbdən soruşur hində. Gözümün nuru Hüseyn oğlu təbibimdir məni. Yaşuram Şamidə hicr aləmi tabu təbiləm. Xoş günüm xani Zəhrada keçib mənsə bilən. Xatiratım var mənim Hüseynin bacısı Zeynəb ilə. Onda nəxs eyləmişəm tərzi, ədəbi, rəbti, suxəni. Mən Hüseynin bacısı Zeynəbdən öyrənmişəm necə danışmağı, necə qonağa xidməti. İndi də xadimə bilirəm, özümü Zeynəbə mən. Hələ də mən Zeynəbin xadiməsi bilirəm özümü. Mülki Yəsribdə qabaq var idi iclalı onun. Zeynəbə üzün tutur, deyir ki, Yəsribdə, Mədinədə Zeynəbin əvvəl çox hörməti var idi. İndi necədir? Mənə Zeynəbdən, Hüseyndən, Zəhradan xəbər ver. Xanım Zeynəb cavab verir, dedi, dindirmə, tənəzzül edib iqbalı onun. O təbibi ki, deyirsən, başı daldan kəsilib. Dedi, hində qalıb, bu nə söhbətdir, dolur məğzimə şuur. Hardadır Zeynəb özü kaş, ola qəlbim ona şuur. Dedi, viranədədir, mənzildə sən ilə danışır. Xanım Zeynəb buyurur, hində deməmişdim sənə, elə hörmət qonağa, niyə bəs durmursan səndəl üstən ayağa? Zeynəbəm, baxma təəccüblə bu ağaran saçlarıma. Zeynəbəm, hində baxma bu ağlayan gözlərimə. Bir gündə 7 qardaşı ölən Zeynəbəm. Xəm olan qəddimə ağlar, ağ zülfümə solmuş üzümə. O balalar ki görürsən, çox həya ulduzudur. Hində dizimin üstündə oturan qız o təbibin qızıdır.
Dizimin üstte oturan kız o tabibin kızıdır. İndenin canı feda, gözden akan göz yaşına. Ağlaram hem sana, bundan sonra hem kardeşine. Gün batınca günüz eyvay, Hüseyin eyvay diyerem. Geceler yatmaram, her giz ona layla diyerem. Hanım Zeynep salamullahi aleyha deyir, gecelerin biriydi. Gördüm o Rüqeyye yuxudan ağlaya ağlaya oyandı. Ata vay diye diye. Elbette ki ata ola ana ola fark eləməz, ama analar gözel bilərlər. Yuxudan oyandı, geldi bibisi Zeynep'in kucağına. Dedi bibi Zeynep, mən atamın başını istirəm. Ta ahir vaxtlarıydı. Xanım Zeynep'e çok çetin idi. Aşuranın günü idi. Xanım Zeynep buyurur, mən Rüqeyye ile bahem gelirdim. O cenazeleri gördükdə hərəsin bir əlamətdən tanıyardım. O qovdalı qətligahda çıxır yerdə, o başı bədənindən ayrılan qardaşımın cəsədini gördüm. Xanım Rüqeyye geldi, dayandı cəsədin üstündə. Bir söz dedi, dedi ya əmməti, hazan əşmən. Bibi Zeynep, bu kimin cəsədidir? Bunu nə günahın üstündə? Başını bədənindən ayrılır. Deyir Allah, mən qaldım, necə deyim bu sənin? Başı daldan kəsilən atamın cəsədidir. Deyir, biləndə ki atasıdır, üzərinə yıxıldı, dedi, ata bilirsən səndən sonra nələr oldu, görərsən, əgər bir qız uşağına ana, evdə qardaş, bacı bir şey olsa, deyər, bu gecə atam gəlsin, mən ona deyərəm şikayətini. Deyir, ata bilirsən səndən sonra nələr oldu, səndən sonra bizi vurdular, qəmsilədilər, xeymələri yandırdılar. Gecənin o vaxtı idi, Zeynəb dedi, qızım, gəl yanıma. Atolun başını sənə verməzlər, çox ağladı. Yazırlar o məlun gecid, narahat oldu. Dedi, axı bu nə səsdir? Dedilər, Hüseynin o 3 yaşlı balasıdır. Atasının başını istəyir. Hər nə qədri elədilər, bu balanı sakitləşdirə bilmədilər. Amma baxın o məluna, bir təbəğin üstündə, üstünə bir parça çəkərək, ataraq, bir təbəğdə gecənin o yarısı, Hüseyin ibn Ali'nin o kəsik başını gətirdilər viranəyə. Xanım Rüqeyye o başı aldı qucağına, o viranənin bir küncünə getdi. Baxır o dodağına, deyir, ata sənin dodaqlarına niyə qeyzaranla vururlar? Tüm dodağına vurmuşdular İmam Hüseyin'in. Və vəsiyyət edir ki, Bibi Zeynab, axı biz Kərbəlaya atamla, Əmum Əbbasla, Əli Əkbər, Əli Qasa, Əli Əsqərlə gəlmişdik. Bəs hardadır mənim qardaşım Əli Əkbər? Və vəsiyyət elədi Bibi Zeynab, qardaşım Əli Əkbər gəlməyincə məni dəfn eləməyəsən. Xanım Zeynab deyir, ağladı, ağladı, bir onda gördüm, bu balacadan səs gəlmir. Gəldim, yaxına baxdım, gördüm, o 3 yaşlı bala atasının gəzik başını alıb qucağına ruhunu tapşırmış. Və səyələmüllədiyinə zələmü əyyəmüm qələdiyinə.